Zakir Hasan'ım dedim, yadıma bir şey düştü. Bu inaugurasiyadan sonra Milis'te hükümet bırakıldı. Güya neyleri bir artist elədiler. Çok garibadır. Mənə bəzi adamlar yazıyor ki, Urban Bey, ne olur ki, ne dəyişikliği oldu ki, köynəməm köynətas. Ama kaldı yerinde, ne bileyim, bir tane Fikret Məmməd o deyəsən, götürdü Ədliyyə Nazirliyinə, apardı, koydu Konstitusiya Məhkəməsinə hakimi. Kardeşler, siz de gözlüyordunuz ki, benim özümde çok garibe geldi. Bu sualı veren adamlar ne düşünürler, necə muhakime yürüdürler. İlham Aliyev niye değiştirmelidir Zakir Həsənovu, Müdafiə Nazirini? İlham Həsənov bu quldurları niye değişmelidir? Eğer məhz bu komandayla İlham Aliyev gəlib bu yere çatıbsa ve bu komandanın iştirakıyla baş veren proseslerden halk halından bu kadar memnundursa, razıdırsa, İlham Aliyev bu komandada niye imtina etmelidir? Sen eylersen, təsəvvür edin bir futbol komandasıdır, udur. Axırıncı zəfər yaxın baxdınız da, Qarabağ komandası səfərdə 4-2 rəqibinə qalib gəldi. Buradan gəlmişəm, təbrik edirəm sizləri də, Qarabağ komandasının oyuncularında adaşım Qurban Qurbanov da, eşq olsun. İndi Qurban Qurbanov niyə dəyişməlidir tərkibi deyə bilərsiniz? Əla oyun nümayiş etdirdilər, gözəl nəticə əldə olundu. Qurban Qurbanov niyə dəyişməlidir yaxşı oyuncuları? Oyuncu o zaman dəyişilir ki, görürsən ki, yaxşı oynaya bilmir, nəticədə sən ziyanladı. Eynən siyasət də belədir. Əgər prezident görsə ki, onun komandası onu nüfuzdan salır, xalq onun üstünə qalxır, küçələr daşır, dolur, dolur daşır, meydanlar qaynayır, istifa sədaları Azərbaycana bürüyür, onda məcburdur ki, başa düşdün ki, bu komanda deyəsən mənim axırıma çıxacaqdır, bu komandanın dəyişmək lazımdır. Qardaşlar, bacılar, əgər bir etiraz yoxdursa, ölkədə bir narazılıq ifadəsi yoxdursa, miting yox, kütçəl yürüyüşü yox, nə bilim, istifa şuarı yox, niyə İlham Əliyev bu cinayətkarları dəyişməlidir? Sən belə istəyirsən. Amma sən bu istədiyini, bu istəyini necə buruza verirsən, necə göstərirsən, deyə bilərsən mənə. Və bu komandanın dəyişmə zərurətini sən necə göstədirsən? Dünyanın gözü qabağında sənin qonşuğun, qovumun, birinizin xalasıdır, birinizin dayısı qızıdır, birisindən bacısıdır, birisinin arvadıdır. Güdürlər həyasızcasına, əxlaqsızcasına seçki saxtalaşdırırlar. Hə? Qınaq olmalıdır. Seçkidə saxtakarlıq eləyən qadınlar küçədə özünü satan fahişələrdən betərdilər. Seçkidə saxtakarlıq eləyən kişilər o küçə fahişələrindən daha betəridirlər. Bunu demək lazımdır. Bunu deyəcəyik. Çünki bu fahişəli eləyən bu insanlar Azərbaycan xalqının taleyini uğrayırlar. Millətin gələcəyinə balta çalırlar. Millətin seçim haqqını, Allahdan verilən haqqı bu millete aykırı görürler. Oğruyurlar o milletin hakkını. Budur. Bu hareket edenler senin benim kohumun kardeşimdir. Birinin bacısı bir narvadı değil mi? Hürmetli Yaşar İsmail'i görür ne yazır? Yazır ki, halkın sözüyle heç vatiyesini değişen değil. Bu bir kaydadır. Yaşar İsmail'i ölübdür. Yaşar Bəmənddən incimez. Artık ölübdür. Bu fikirde düşen insan ölübdür, ölüdür. Ve öz ölü halını da istiyor ki başkalarına da sirayet elətdirir. Halkın sözüyle deyir, heç vaxtıysan dəyişən deyil. Sənə böyrü yere bir yatacaqsansa, tabii ki dəyişən deyil. Dəyişiliyi isə yalnız halkın sözüyle olur. Yaşar İsmail'in belki de fikrini düzgün ifade edə bilmir. Yaşar İsmail demək istəyir ki, dəyişiliyi yalnız xalqın sözüyle ola bilər. Xalq yoxdur ortada. Dəyişiklik necə ola bilər? Niyə olmalıdır ki? İlham Əliyev baxı, niyə ondan xalqın razı qaldığı bir məqamda onunla uğurlu bir siyasi davaran komandasını dəyişdirməlidir? Niyə? Əziz vətənlər,
Bir baxın, açıq bəzi şeyləri danışmağın artıq vaxtı çatıb. Biz zamanında çox şey demirdik, kimizə qəlbi qalar, nə bilim, indi müəyyən problemlər var və s. və s. və s. Tərtər cinayətində minlərlə ailə ziyanı çəkib. Minlərlə. Yüzdəli yox ha, minlərlə. Orada öldürülən, zorlanan, alçaldıran, sağlamlıq əldən alınan, işini itirən və s. o qədər zərər çəkən insanlar var ki, bir baxın görün hələ, onlardan neçə nəfəri valid ananın ətrafında etiraz mitinglərinə, etiraz tədbirlərinə qoşulur. Siz bunun fərqində deyilsiniz. Yəqin yadınızdadır da, istər hərbi prokurorluğun qarşısında, istər baş prokurorluğun qarşısında dəfələrlə zərər çəkmişlər. Valide ananın, bir kadının rehberliği altında təşkilatçılığı ile müəyyən tədbirlər keçirdiler. İşkəncə görənin ailəsi, valideynləri, haqqı tapdalanan, alçaldılan adamların qohum qardaşı o tədbirlərə qoşulmadılar. İləm Əliyev niyə sakitdən intihar eləsin ki? Nəyə görə? İləm Əliyev nəyə görə? Kamran Əliyevdən narazı qalsın ki, niyə Əli Nağıyevdən narazı qalsın ki, niyə, niyə ola dəyişməlidir? Fikrimi deyə bilirəm. Navalnını öldürdülər. Rusiyada açıq şəkildə Navalnı öldürüldü. Navalnı Putin öldürdü. Siyasi rəqibini həbs elədi və Navalnı bilə-bilə ki, onu həbs eləyəcəklər, qayıtdı gəldi Rusiyaya. Onu birbaşa hava limanından saxladılar, apardılar, həbs elədilər. 18 neçə il iş verdilər ona, apardılar Sibirə. Orada onu qeyri-insani şəraitdə saxladılar. Mən zəhərlədilər, xəst elədilər, nə sonra öldürdülər. Mən dönənlərə baxırdım, Rusiyadan bəzi kadrlara. O Navalnın xatirəsini yad eləmək üçün vaxtı ilə Putin özünün də iştirakı ilə açılış elədiyi bir abidə qoyublar, o abidənin qarşısına gəldilər cəmaat və ora gələn rus qadın və kişilərini polis qolqı çəliyib götürüb apar. Mən bütün o qadrları yayan rus qadrlarının altında belə bir rəy yazmışam. Baxsaz, oxsa görərsə Azəfidim adında, onları mən yazıram. Yazmışam ki, eynən Azərbaycanda olan kimi baş verir proseslər. Xalq ortalıqda yoxdur deyə bu şeylər baş verir. Ancaq mən inanıram ki, böyük rus xalqı özündə güc tapıb birləşib, kütləvi tədbirlər vasitəsilə bu rejimə son qoyacaq. Dostlar, bu tip rejimlərin, putinizm, heydərizm kimi rejimlərin yeganə dərmanı ümum xalq hərəkatıdır. Ah, hey, Azərbaycan xalq hərəkatı. Biz bunu 2018-ci oktyabrından başlayaraq yaratmağa çalışdıq, təşkilatlandırmağa çalışdıq. Hər dəfə hakimiyyət əlində o qədər əxlası gedə-gedə var ki, bu proses yeritməklə, prosesi parçalamağa, dağıtmağa, bir-birilə vuruşdurmağa, aləmi fitnə salmaq imkan vermədilər. Və hətta AXE-nin dvanikini, klonu yaratdılar. Biri çıxdı ki, mən AXE mənəm. Və bugünə qədər bir adam soruşur ki, o axı mənəm deyən ləyəqəsiz adamdan ki, sən haradasın sən? Nə deməkdir axı? Sabah mən başlayayım, axı'nin təbliğatı ilə bağlı bir çıxı deyir ki, axı bizi. Və sən bir millət olaraq, onun yaxasını yapışı deməksən ki, ah, filan, və sən axı'sən sən, bugünə də haradaydın sən? Desə ki, millət özü aylıq bu şeylərə fikir vermir, qiymət vermir. Heç nə dəyişəsi deyil. Və mənə bu sualı verəndə ki, niyə bəs vəziyyət dəyişmədi? Mən məhdəl qalıram ki, adam hansı ölkədə yaşayır. Başa düşmədim. Ümumiyyətlə, izləyir bizi yoxsa yox. Deyilənləri başa düşür-düşmür. Sən necəsənsə, elə didarı olunursan. Bu sözü min dəfə deyiblər, min bir dəfə də mən deyim. Necəsənsə, necə işləyirsənsə, necə qəbullanırsansə, elə didarı olunursan. Sənin bu hakimiyyətdə incimə haqqı yoxdur axı. Bugün
Günorta Azərbaycandan bir bazımızdan gelip mənə. Ağlaya-ağlaya başına gələnləri danışır. Dostlar, mən kənar adamı, yad adam o bazımızı dinlədiksə, qəzəbdən dişim bağırsağımı kəsir. İnanın mənə, bəlkə də o anda o polislə yüzdə olsam, özümü saxlaya bilmərəm, o polisə mütləq qaldıraram, ən azı tüpürərəm onun gözünü səkə, binamız köpək olsa, niyə belə edirsən, niyə özü bir aparırsan? Qadın görün nə danışır? Adın səhvəyəcəm, çünki qadın deyə qorxuram. Görün indi qadın dediyim bu adam kimdir və nədən qorxur? Niyə qorxur? Deyir, mənim iki övladım var. Neçə ay bundan qabaq, nəsə hardasa gəlinmişdir Bakının mərkəzində. İki qardaş, bir də qardaşın birinin dostu. İşdən sonra kokteyl içmək deyirlər. Qardaşın bir yeri kokteyl danınca. Kokteyl alıb çıxır, çıxanda görür ki, üstüdə üç nəfər belə deyək də necə, fərqli seksual orientasiyası olan nəfərlə bunun qardaşının dostu savaşır. Bunlar hakimlə düşüblər bunların üstündə bu üç nəfər. Bu da yaxınlaşıb başlayıb qardaşı müdafiə eləməyə. Nəsə, cavan adamlardır, dalaşırlar, bir-birini vururlar və aralan gedirlər. O geylər orada qeydə adı və hakim salırlar. Əslə vətənlər, sizə bir şey deyim mən, ağ olun. Bakı şəhərində nə qədər əxlaqsız qadın varsa, istisnaz olaraq, nə qədər əxlaqsız qadın varsa, nə qədər əxlaqsız kişi varsa, onlar hamısı Azərbaycan Daxişlər Nazirliyində qeydiyyatdadır, onlar polisin əməkdaşlarıdır, gizli əməkdaşlarıdır və gediş verənləridir. Bunu bilin siz. Onların arasında bəzi istisnalar ola bilər. Mən öz vəkillik fəaliyyətimdə şəxsən görmüşəm, bəzilərini tanıyıram ki, onların polis nə qədər çalışsa da ərə kestirə bilməyibdir. Adamların əxlaqı yerində olmasa da müəyyən səbəblərdən dolayı qadınlardan söhbəkəyə xüsusilə kişilər hamısı qeydiyyata doğru bilərsiniz. Bütün əxlaqsız kişilər hamısı polisdə qeydiyyatdadır və onlar işləyirlər polislə. Amma qadınlar arasında polislə işləməkdən imtina eləyənlər də var. Hətta bəzi əxlaqsız qadınlar polisin əlindən qaçıb Türkiyəyə, başqa dövlətlərdə yaşayırlar. Yəni, insan çox mürəkkəbdir xarakterizə. Əxlaqsızlıq hələ şəxsiyyətsizlik deyil. Tam şəxsiyyətsizlik deyə bilərsiniz. Bəzi adamlar, bəzi qadınlar, bilmirəm, müəyyən səbəblərdən dolayı, zorən o yura düşmüş olurlar. Amma ləyəqətlərin qismən də olsa saxlayıb qoruyan adamlar var bunların arasında. Mümbit şərait yaranan kimi onlar yoldan imtina eləyirlər. Doğru yola gəlirlər. Ona görə də polisdən uzaqda qaçırlar həmişə. Amma 80-90% biləsiniz ki, polislə əməkdaşlıq eləyirlər və polisin iş verəndirər. Burada belə bir hadisə baş verir. Üç dənə homoseksualistlə üç dənə namuslu, nə bilim, tərbiyəli, əxlaqlı adam savaşır. Üstündən işə keçəndən sonra ana mənə danışır bunları bugün. Polisdən zəh gəlir ki, və sizdən şəhət var. İstintaq başlayır. Bunu oğlanların ikisini də saxlayırlar. İkisini də saxlayırlar və müstəntiq 5000 manat istəyir. Ana deyir, bizim pulumuz olmadı verməyə. Vermədi ki, mən uşağım nə inib ki, 5000 manat məndən pul istəyirsiniz. Polis dedi ki, nə bilim, gör, mənim oğlum vurub, onun burnunu qırıb, neyiniyib. Oğlu dedi ki, əşi, mən gördüm ki, şəhərin mərkəzində səslərinlə başlarına söhüşdürlər, bir ədəb söhüşdə söhürlər, vırırlar qardaşımı, hüzum edildi, mən müdafiə edədim, neyini məliyəm mən? 5000 manata razılaşmırlar, iş gedir məhkəməyə. Məhkəmədə 13000 manatı xərclərə çıxır, 10000 manatdan çox. Dəqiq məbləği qadın demir, 10000-dən çox. Xərclərə çıxır, qardaşın birinə 6 ay azadda məhrum etmə cəzası verirlər. Qardaşın obisinə də şərt iş verilə nə verilə belə. Bu, Azərbaycan reallığıdır. Mən istəyirəm, biləsiniz. Ana deyir ki, oğlumu 6 ay cəzanı çəkib qutarandan sonra 13 minə pul veriblər, ha? Çəkib qutarandan sonra
polis deyir hər 10 gündən bir gəl bizim evə. Deyir həyatdan gəl mənim həyatıma ki biz saçmaya gəlmişəm sizinlə. Qadın deyir. Qadın deyir mən öz anama, yəni uşaqların nənəsinə gəlirəm. Deyirəm ki belə də polis özünü belə aparır. Anam deyir yaşlı qadındır, zəng gəlir ora bura. Ha ki xeyir yoxdur. 10 gündən bir polis gəl aparır mənim uşağımı işdirir. Növbəti də uşağı aparırlar. Nəsimi polis idarəsində. Yenə də başlayırlar ki, ananın zəif var, səndən şikayət var. Ananın zəif nə deməkdir, heç kəs bilmir. Ananın zəng dostlar, bir baxın. Polis özü açıq şəkildə deyir ki, ananın zəif var. Qanun yazır ki, ananın şikayətlərə baxmaq olmaz. Ananın şikayətə baxılmır. Bu qanun var. Ananın sənsə sən, demək zərər çəkmiş yoxdursa, sən necə bir başqasına deyə bilərsən ki, sən cinayət törətmisən. İstənilən bir cinayət qanunsuz hərəkəti nəticəsində mütləq zərərçəkən olur. Mütləq. Ya dövlətmi, ya şəxslərmi, ya təşkilatlarmı, nəsə mütləq olmalıdır. Ya zərərçəkmiş yoxdursa, anonimdirsə. Sən vətəndaş necə vura bilərsən? Nə baş verir? Azərbaycan dövləti əsən vətənlər. Bunu bilin ha, Azərbaycan indiki hakimiyyəti. Erməni ordusundan daha təhlükəlidir, daha qorxuludur və daha çox ziyan vurur bizim dövlətimizə. Bir də deyim, təkrarlayayım dediyimi. Azərbaycan nikah hakimiyyəti, dövlət orqanları yəni, polis, prokurorluq, məhkəmələr, məmurlar ordusu, Ermənistan ordusundan daha qorxulu, daha çox təhlükəli və daha çox ziyan vururlar bizim ölkəmizə, dövlətimizə. Açıq şəkildə istədi adamı şərliyi tutur, aparır, hamımız bir-bir, üzvəkir mahamınızdan, rəsmən çöl heyvanları kimi belə baxırıq ki, qonşunu apardı mənə nə? Qonşunu apardı, hələ ki, mənə dəyməyibdi. Rəsmən o çöldə yaşayan o öküzlər, zebrlər, nə biləyim, vəhşi heyvanlar var, ha, çöl heyvanları. Ki, şir, pələng parçalayanda, zanavar parçalayanda durub belə baxırlar. Biz hamımız bugün çöl heyvanı kimi özümüzə aparıq. Heç ki, mənə inciməsin, mən də sizlərdən biriyəm. Biz özümüzü çölə yıvarışıma aparırıq. Gözümüzün qabağında qonşunun başına müsibət gəlir. Polis öz başınalıq edir. Dur, baxırıq. Mənə ki, dəymədi. Sabah sənə də dəyəndə bir başqa qonşular ilə baxacaqlar. Bu dediyim bu hadisələr ki var, bunun hüquqda bir adı var. Cinayətkarcasına etinasızlıq. Siz hamınız mən də daxil olmaqla, mənim qohum qardaşımı daxil olmaqla cinayətkarcasına etinasızlıq göstəririk. İlham Əliyev seçkini saxtalaşdırdı. Biz etinasızıq. Və bu cinayətkarcasına etinasızlığımızla şərait yaradırıq, imkan veririk ki, İlham Əliyev cinayət törətsin. Prezident hakimiyyəti, icra hakimiyyətini ələ keçirsin. Sonra fərman versin, cinayətkar gədə-güdəni gətsin, qoysun hakimiyyətə, onu dağıtsın ölkəni. Biz də elə öz etinasızlığımızı davam elətdiririk. Biz hamımız cinayətkarıq. And olsun Allaha. Hamımız. Hamımız cinayətkarıq, bütün etinasızlığı göstərənlər. Təbii ki, mən fəxr edirəm. Qürur duyuram ki, Azərfirdim ailəsi ən azı ehtinasızlıq göstərmir. Bu kanala qoşulanlar, bu kanalı yayanlar, mənlə bərabər bir yerdə olub bu əqidəni bölənlərin heç biri bu cinayətin subyekti deyil. Mən buna görə də fəxr edirəm və hər birinizə təşəkkür edirəm. Niyə? Çünki biz bu dəqiqə hərəkətimizdə mən danışıram, siz qulağısınızı, paylaşırsınız, yayırsınız, bəyənən və paylaşanlara da təşəkkür edirəm, çox sağ olun. Siz Allaha göstərirsiniz ki, siz ehtinasız deyilsiniz baş verənlərə. Bugün əlimizdən bu gəlir, bunu eləyirik. Amma bu millətin 90%-ə qədər ehtinasızdır. Biz onları silkəliyib, alib, öz tərəfimizə çəkmək üçün əsən vətənlər çalışmalıyıq. Baxın, bu cinayət məcəlləsini mən istəyirəmsə göstərəm. 26-cı maddənin deməli, adı belədir, cinayətin ehtiyatsızlıqdan törədilməsi.
Bu günlər Azərbaycan xalqı, yenə deyirəm, 90-95% ehtiyatsızlıqdan cinayət törədir. Nə deməkdir ehtiyatsız cinayət törətmək? 26.1 cinayətkarcasına özünə güvənmə və ya cinayətkarcasına etinasızlıq nəticəsində törədilmiş əməl, hərəkət və ya hərəkətsizlik. Ehtiyatsızlıqdan törədilmiş cinayət sayılır. İndi sizdən soruşuram, çox xahiş edirəm, diqqətlə bu bəndi bir oxuyun, tələsməyin, fikirləşin ki, mən nə demək istəyirəm sizə, bu qanun nə deyir sizə. Sonra öz-özünüzə hamınız sual verin ki, biz cinayətkar yoxsa yox? Bizim əməlimizdə bu ehtiyatsızlıq cinayəti varmı yoxsa yox? 26.2 Şəxs öz əməlinin, hərəkət və hərəkətsizliyinin ictimai təhlükəli nəticələr verə biləcəyi imkanını qabaqcadan görmüş, seçkiyə getmirəm, otururam evdə, görürəm, bilirəm ki, seçki saxtalaşdıra bilərlər. Fikir verin. Lakin kifayət qədər əsas olmadan onların qarşısını alacağını güman etmişdirsə, oturdum evdə, seçkiyə getmədim, güman edirəm ki, mən bunun qarşısını ala bilərəm. Necə ala bilərəm? Cavab yoxdur. Amma güya seçkiyə getməyənlər, evdə oturanlar, baykot eləyənlər, öz kefində olanlar, bunlar bilirlər ki, başa düşürlər, ha, ictimai təhlükə nəticə verə bilər onun bu hərəkətsizliyi. Belə güman edir ki, onun qarşısını alacaq da. Necə alacaq, özünü bilmələrik. Qarşısını alacağını güman etmişdirsə, bu əməl cinayətkarcasına əməl, yəni hərəkət və hərəkətsizliklə olan şeyə deyilir. Əməl həm hərəkətlə, olur, həm hərəkətsizliklə. Cinayətkarcasına özünə güvənmə nəticəsində törədilmiş cinayət hesab olunur. İndi deyə bilərsinizmi? Seçkini boykot eləyənlər, seçki hüququndan istifadə etməyənlər, dövlətinin, xalqının taleyinə laqeyd qalanlar, bunlar hamısı bu cinayətkarcasına etinasızlıq göstərməklə cinayət törədənlərdir, yoxsa yox? Hə, yoxsa yox, xaşırım, hamı cavab versin. Siz cavab vermək olun, mən üçüncü sənə oxuyacağım. Şəxs öz əməlinin, hərəkət və hərəkətsizliyinin ictimai təhlükəli nəticələr verə biləcəyi imkanını lazımı diqqət və ehtiyatlıq göstərərək qabaqcadan görməli olduğu və ya görə biləcəyi halda onları görməmişdirsə, bu əməl cinayətkarcasına etinasızlıq nəticəsində törədilmiş cinayət hesab olunur. Siz necə fikirləşirsiniz? Bizim əməlimizdə cinayətkarcasına özünə güvənmə var, yoxsa cinayətkarcasına etinasızlıq? Görürsən, bizim əməlimizdə bu ehtiyatsızlıq cinayətinin iki növündən hansı var? Lütfən, hamınız soyuq başla düşünün. Bir də təkrar edirəm. Şəxs öz əməlin ictimai təhlükəli nəticələr verə biləcəyi imkanını qabaqcadan görmüş. Deyə bilərsinizmi? Blok eləyənlər, seçkiyə getməyənlər, laqeydi göstərənlər, onlar hamısı öz bu əməllərinin təhlükəli nəticəsini görə bilirlər, yoxsa yox? Onlar görə başa düşürlərmi ki, getməsələr, bülletin başsız qalacaq, götür bülletini də saxtıraşdıracaqlar və durub ayağa səslərini müdafiə eləməsələr, hakimiyyət saxtıraşdırıb, kimlərsə seçkini saxtıraşdırıb, hakimiyyəti zəbt edəcəklər. Bunu, əzizim vətənlər, qabaqcadan görmək mümkün idi, yoxsa yox? Hamı yazır ki, bəli. Və var, hamımızın əlində var. Bunu görmək mümkün deyil. Hamı bunu görüb, hamımız görmüşük ki, burada seçkini saxtıraşdıracaqlar. Lakin kifayət qədər əsas olmadan onların qarşısını alacağını güman etmişdirsə, mən evdə oturmağına onun qarşısını ala bilmərəm. Siz nəyə güman eləmişsiniz bu xalq olaraq ki, mən göy evdə oturacaqam, orada qanun pozulmayacaq, hər şey əli olacaq. Mən dostlar, bugün sizlərin əməlini, Azərbaycan xalqının 95%-in əməlini, ona görə cinayətkarcasına etinasızlıq hesab edirəm ki, istəmirəm cəzanız ağır olsun hələlik. Amma diqqətlə baxanda görəcəksiniz ki,
Burada həm də cinayətkar aslında özünə güvənmə var. Amma mən özünə güvənmə əlamətlərini görmədim deyə qaldı bir dənə ehtinasızlıq. Çünki özünə güvənmənin arxasında bir hərəkət ehtiva olunur. İnsan belə bilir ki, təhlükə var, ola bilər, ancaq mən onu qarşılana bilərəm. Seçkidən sonra əgər küçələrə çıxıb, yalandan bir heç olmasa o üzəngi parallatmaq deyirlər, əvvəl elədikləri kimi müxalifət yazıcı gəlir, seçkidən qabaq 3 bitir, seçkidən sonra 2 bitir, qutardı, bitdi. O satqınlıqdır. Amma onu sən real doğrudan deyiləsən, nəticə edilə, məsələn, buna deyirlər özünə güvənmə. Sən cinayətkar arasında özünə güvənərək cinayətin baş verilməsinə imkan verdiyin şərait yaratdın, sonra cəhd elədin. O cəhdi mən görmürəm deyə Azərbaycan xalqında. Hesab edirəm ki, bunun adı cinayətkar arasına ehtinasızlıqdır. Və çox təəssüf ki, Azərbaycan xalqının 95%-i, bəlkə də daha çox cinayətkar arasına ehtinasızlıq göstərərək cinayət törədib. 95%-imiz. O dünyada nə cavab verəcək Allaha? Övladlarımıza nə cavab verəcək? Siz bu suallara beyninizdə, qəlbinizdə cavab axtarın. Mən də sizə təqdim edeyim hörmətli İlham Aslanoğlunun dünənki söhbətini.